Okay. Sag dir die andere Quart. Susturabilirim abi. Salam izleyiciler. Azerbaycan Drinking Team'in, artık Team'in yeni bir bulaklaşırı. Bugünkü qonağımız məşhur, Azərbaycanda çox məşhur olan Taleh Yüzbəyovdur. Artıq 3 ildir ki gündəmdədir. Onun yaradıcılığı hamını həqiqətən də təəccübləndirir və o öz işinin peşəkarıdır. Xoş gəldik. Mən hiç demədim ki, bugün biz haradayıq. Bugün biz şəhərimizin gözəl bir məkanlarından biri olan artıq 10-11 ildir fəaliyyət göstərən bir house Space TV-nin arxasında yerləşən Pivnoya gəlmişik. Mən indi düzüblər qabağımızı, mən də acam, indi baxıram, kəsirəm canısından başlayıq. Hələ bu yemək deyil, hələ bu qaxı. Yox, hələ bu, prosto Pivnoya zapuskadır. Heyf ki, sən sükan arxasındasan da bugün. Yoxsa ki, normalni, valnapravni içərdin. Ümumiyyətlə, mən pivə içəndə, yəni ki, mənim orqanizmim belədir. Noxuddur, düşbələdir, qrenkadır, elə produktlarla yiyə bilmirəm. Çünki mən şəhsən məni köptürür. Ona görə mən üstünlük verirəm belə kapçonlu zakuskalara pivənin yanında. Ət olsun, balıq olsun, toyuq olsun, boğaz olsun, любой bir şey olsun. Prosto ki, bu həmirdir də. Həmir də xoşlanmıram. Sən bir qrup adamlar olur. Mən xəmir xoşlayıram, özə düşbələrin xəstəsiyəm. Bir qrup adamlar olur, pivə içməyib onu xoda yiyəndə. Mən indi özümü elə hiss edirəm. Pivə içməyib zakuskayı. Zakuskaları partlanan abişlə o adam olur da. Pivə içməyən adam. Hansı ki içmir, hamıya belə baxır. Ya indi hərdən bir olur ki, kimsə içmir, deyir ki, nə bilim, antibiotik zat içirəm uşaqlar. Mən bugün içmirəm, amma ki, zakuska baxımından mən sizlənəm, ora buram. Siz orada oxumusun, biz orada Yaxşıdır. İzləyicilərimizə də demək istəyirəm ki, kadr arxasında 7 nəfər insan bizə baxır. Necə biz bu yeməklə zövq alırıq. Sevilmiş. Xüsusi belə Buffalo Wings. Nəsə məsləhətli bir çeyl oxşuyur. Yoxmuş elə. Pauza verilən kimi uşaqlar cümdurlar bəzi şeylər. Görək nədir bu? Mənə də gəlir ki, bu bişmiş toyuğun üstünə barbekü sos vurdular. İstədir, baxın nə? Sadə. O, dilim yanı. Acı də. Deməzdim, tamam. Biraz böyle pikant. Mən qəlbə bir şey olur. Şimdi yiyib sən oğlan kimi. Mən acıya qarşı çox həssas idim. Mən ümumiyyətlə ömür bu acı yeməmişəm. Axır bir ayda mən acını hiss eləmirəm. Nə qədər acı yiyirəm, acı dadını hiss eləmirəm. Kimsə sənə acılığı elədi. Bu isə gürcü sosiskasıdır. Onu mangal üstündə elədilər. Mən ümumiyyətlə pivə ilə sosiska temasını çox xoşlayıram. Çünki əslində pivə elə onun üçün yaranıb ki, belə produktlar... Sosika ilə Sənin üçün sosiska götürdüm ki, özü lap təzəsindən. Ay, sağ ol. Bax, bu aldı ki, səhvəti. Tipik Gürcüstan sosiskası, İveria sosiskasının dadını verir. Amma ki... O qədər yəni dərinliyi ilə bilirsən. Haa, yox. Zəminincə, bu qəşək zakuskadır, pivə üçün. Bir dadına bax. Üstdən o korkası qəşək pişib, biraz xırçıldayır. Əti əti dadı verir, kardon dadı vermir. Pivə üçün bu çox vacib bir məsələdir. O gün Elmlər metrosundan bayra çıxıram. Bayra deyəndə ki, yəni ki, metrodan çıxıram. Metrodan çıxıram. Görəm ki, cəmaat nəsə ora-bura qaçır. Deyirəm, cəmaat, neynirsiniz, ara qaçırsınız? Aa, bu televizor lazımdır, indi belə vaxtı zaten. Qaçılaram isə. Öyrəndim, soruşdum, dedilər ki, nəsə, sənin əlin var orada. İnsanları qaçırdırsan. İnsanları qaçırdırsan, sənin o acı datlar hissiyatı da onların dalınca qaçırarsa. O da qaçır. Nə məsələdir, neynirsiniz, nəyinə məşğulsunuz? Bu, sağ ol canım. Səntap layihəsi adlanır. Orxan Süreyyəndərli və mənim bircə layihə rəhbəri olduğumuz Səntap layihəsidir ki, hansı ki, biz Bakıda müəyyən yerlərdə gizlədir televizor. Özün yox, yəni həmin onu bildirən bir televizor, hələlik saat və bir də 200 manat pul. Bakıda istənilən bir yerdə gizlədir. Sonra Əlixan Rəcəbov peydə olur, hər
6-cü gün axşam. Nə cismində belə? Səsi ilə belə. Silahdan sonra səhv edir. Yeyib içməyə vaxt yoxdur ha qardaş. Bağışla. Öztək səsi ilə bir dişləri yoxdur. Elə peyd olur və tapmacanı verir. Tapmacanlar adətən Kod Da Vinci və yaxud da Angelo Demna, o stildə bir şeirlərdir. O şeiri oxuyur. Şeiri oxuyandan sonra insanlar postu, YouTube-da izləyəndən sonra düşürlər küçələrin canına. Artıq oyuncular yaranır, əməlli belə fanatlar yaranır. Amma belə çətindir. Mən şəxsən elə olur ki, elə tapmacanı mən yazıram, elə tapmacanı Orxan yazır. Məsələn, mən yazdığımı başa düşə bilmir, amma yazdığımı, biz elə yoxlayırıq. Mən o oyuna qatılmaq üçün nə edəməliyəm? Telefonu YouTube-a daxil ol. YouTube-a daxil oldum. Sentap yazıb taxırsan, Sentap. Sentap S E yoxsa S A? Sen yaza bilərsən. Sen yaz. S Y N T A P. Sentap. Mən abunəçi oluram. Qardaşımız da oyundaşdır. Səfa da Enler Akademiyasının metrosunda kütlə qarışıb harasa qaçacaq. Kebab solu gələndən sonra sözün açığı mən heç vaxt kebabla pivə içməmişəm və kebabla pivə içməyə heç təsəvvür edəmirəm. Ona görə də mən arağa keçdim. Başlayaq. Haram dalınca haram, bir dənə də svinori obruş deyərəm. Bu nədir bəs? Bu qoyun ətinə oxşuyur. Oxşuyur, sodur. Qoyun ətidir, çünki... Qoyun ətinin arasıdır bu. Həli, bu toyuqdur. Toyuqdur. Toyuqdur, indi yox. Qalın sümüdür, incişqadır bu. Bu ciyərdir. Bunlar qoyruqdur. Bu qoyruqdur, lülərdir. Qoyruq qəsəkdir. Bastırmadım. Uşaqlar indi oradan baxırlar. Kapçonla qoyruq verirlər. Mən ümumiyyətlə, ən çox yediyim, yəni toylarda da belə, hər şeydən çox dikək yedir. Mənim ən xoşladığım dana bastırmasıdır. Ümumiyyətlə, Azərbaycan yeməklərindən nə xoşlayırsan? Püşbələ. Həmir xorəklərinə üstünlüyü verirsən, yoxsa ümumiyyətlə, hər şey çörəklə yeyirəm, xəmir demişəm. Paradox. Bir house-un məşhur bir yeməklərindən biri olan tuşonkalı kartoşka. Adi bildiyiniz tuşonka. Bu konservləşdirilmiş deyil. Yəni bu konservləşdirilmiş deyil. Hə, yəni ki, bu... Prosto qeyri-adi sufatla başa düşmədim. Nə baş verir ki? Halal bir balondan çıxan bir mallı. 8 saat pişirilir. Mən ümidvaram ki, bu... Nəsə, yumşan bir suamalıdır. Mən yəni, ABD yediyimiz yeməklərdən biri də buydu. Ona görə o kebablardan sonra dadına baxdım. Sən belə çörəyə belə batırırsınız, elə şişirtmək kimi çıxmasın belə. Yaxşıyım. Bu yemək yaxşı yeməkdir. Pivəli yemək deyir, amma ki, götürüb və iki dənə finger arasında belə batırıb fingerin qənəmək. Əsir. Fingerin qənəmək. Əsir yeməkdir. Mən çörəyi yemirəm yəni. Telefonda indi historiya çəkdim. Ziyyətdə dayam. Çörəyi də kökəldir, özünüz də bilirsiniz, amma ki... Mən indi sənin telefonunu historiya çəkmədən bilə bilərəm sən axırsan. Hansı zayıfda olmuşsan. Amma ki... Hansı kateqori var? Kateqori. Əllə yeməyi xoşdursan yoxsa yox? Mən xoşdurum, amma ki istəyirsən yiyək. Tamam, əllə. Plovdan danışdıq, aşdan danışdıq. Mən əslində o yeməkləri həmişə əllə yeyirəm. Cənub zonasından olmasam da o yeməkləri yəni ki əllə yeməyə xoşlayıram və sizə bir şey deyim ki, siz inanmaya da bilərsiniz ki, amma ki əllə yeyilən yemək həmişə haradasa bir iki punkt datda olur ki, nəyə ki vilka, çəngər və bıçaqla yeyilən yeməklər. Tam razıyam, tamamilə razıyam. Mən də əllə yeməyi xoşlayanlardan. Yumurtanı ümumiyyətlə mən heç vaxt vilka ilə yeməmişəm. Biliyorum. Aşı amma biraz çəpindir. Yox ya. Aşı da, yumurtanı da. Bunu da mən içmək istəyirəm. Ağzının dadını bilən insanların sağlığı. Mən doğrudan da ki, çox sevindim. Yaradıcı insan, yəni ki, hər şeydə yaradıcı olmalıdır. Və bir süfrə sirdaşı kimi Taliyyə mən gördüm ki, onun yaradıcılığı reklam aktorluqda deyil, hətta süfrə arxasında gözəl bir süfrə yollaşıdır. Çox sağ ol, çox sağ ol. Nə vaxt çəkiliş eləsəz, belə yiyib içmək olsa, yəni mən həmişə hazıram. Çox sağ olun. Gəlib orada da otura bilərəm, yəni sizə yiyəndən sonra... Yox, lazım, burada otur, burada yaxşıdır.
bir də. Hop. Şərəbi biraz. Bir. Başqa şey götürürəm. Pataçı, sən çəkirsən? İndiyə zakuska ilə qabma qoyum. Niyə məs YouTube? YouTube biz fikirləşdik ki, YouTube sırf yəni video kontent üçün daha əlverişli, daha yəni o istiqamətdə olduğu üçün YouTube-u seçdik. Facebook, Instagramımız da var, amma orada sırf məlumatları paylaşırıq. Yəni şəkil və yazılı məlumatları orada paylaşırıq, amma bilirəm həm Azərbaycan auditoriyasına YouTube-a öyrətmək, yəni YouTube daha bu nəsli, yəni dünyada YouTube kanalı daha YouTube saytı, ya platforması da başqa cür istifadə olunur, amma sırf bizdə ancaq video baxmaq da, orada abunəlik var, komment yazmaq var və s. Yəni YouTube da bir sosial şəbəkədir. Ona görə onu seçmişik və məhz orada aparmaq istəyirik. Gəldi. Əlixanın yeni bir videosu, stand-up verilişin növbəti bir sualı. Qalemə, çox üzr istəyirəm, gözəl bir qonaqlıq idi, amma mən televizə qazanmaq istəyirəm. Mən qaçdım. Mən də buranın ünvanı deyim. Ələskər Ələşbər Öşüsəs, yəni Space TV-nin arxasında yerləşir bir house. Yəni qardaşımız qaçdı, mən bunların hamısını məhv eləyim. Verilişik daraq. Azərbaycan Drinking Team adından sizə hamıza təşəkkür edirəm. Kanala abunə olun, izləyin növbəti. Mən hər verilişdə mən olmasam da qardaşlarımızı izləyə bilərsiniz. Öpürəm. Ali, stand-up'ın yeni videosu çıxdı. Mən qaçmalıyam. Ali, stand-up'ın yeni videosu çıxdı. Mən tələsib qaçmalıyam.